İşləyən və ana olmağa hazırlaşan və yaxud da artıq ana olan qadınları ən çox maraqlandıran məsələlərdən biri də əmək qanunvericiliyində onlar üçün nəzərdə tutulmuş imtiyazlardır. Məsələn, deyək ki, məzuniyyət hüququ, məzuniyyət zamanı pulun hesablanması, iş günü və s. Mən çalışacağam bu gün bu mövzular ətrafında danışam. Hamiləliyə və doğuşa görə işləyən qadınlara doğuşdan əvvəl 70 və doğuşdan sonra 56 gün olmaqla ümumilikdə 126 təqvim günü müddətinə analıq məzuniyyəti verilir. Amma deyək ki, doğuş çətin olduqda, məsələn, deyək ki, uşaq qeysəriyyə əməliyyatı ilə anadan olub və yaxud da 2 və daha artıq uşaqda olduqda isə doğuşdan sonrakı müddət 70 günə qaldırılır. Kənd təsərrüfatı qadınlarında isə artıq bu analıq məzuniyyətinin günləri bir qədər fərqlidir. Qanunvericilik nəzərə alır ki, kənd təsərrüfatında işləyən qadınların əməyi daha ağırdır. Ona görə də onlarda məzuniyyət hüququ daha çoxdur. Belə ki, bu qadınlara doğuşdan əvvəl və doğuşdan sonra normal doğuşda ümumilikdə 140 gün məzuniyyət verilir. Amma doğuş çətin olarsa bu zaman 156 gün, 2 və ya daha artıq uşaq doğularsa isə ümumilikdə 180 gün müddətinə məzuniyyət hüququ verilir. Bu məzuniyyət hüququndan istifadə etmək üçün qadın nə etməlidir? Qadın belə deyim də, qeydiyyatda olduğu tibb müəssisəsindən xəstəlik vərəqəsini alıb gətirib iş yerinə təqdim etməlidir. Həmin xəstəlik vərəqəsinə uyğun olaraq iş yeri qadının məzuniyyət günlərinin başlama və bitmə tarixlərini müəyyən edir. Onu da qeyd edim ki, bəzən olur ki, məsələn, başqa bir qadın uşağı övladlığa götürür və yaxud da heç övladlığa götürmədən uşağa baxır. Bu hallarda bu hansı hallara şamil olunur, onları deyim. O hallarda ki, məsələn, ana uşağı doğarkən rəhmətə gedə bilər. Biz bu hallarla bəzən rastlaşırıq, çox təəssüf ki, və yaxud da ana stasionarda ruhi və digər xəstəliklərdən müalicə alır və yaxud da ana uşağa baxmaq iqtidarında deyil, müəyyən xəstəliklərdən savayı. Bu zaman uşağa kim baxacaqsa, kim qulluq edəcəksə, həmin qadına xəstəlik vərəqəsi verilir və qadın həmin xəstəlik vərəqəsini iş yerinə təqdim edərək uşağın anadan olduğu tarixdən etibarən 56 günlük müddətinə hamiləliyə və doğuşa görə məzuniyyət hüququndan istifadə edə bilər. Maraqlı məsələlərdən biri də qismən ödənişli sosial məzuniyyətdir. Qismən ödənişli sosial məzuniyyət hüququ nədir ümumiyyətlə, ondan danışım. Uşağın 3 yaşınadək ana və yaxud da uşağı böyüdən başqa bir şəxs qismən ödənişli məzuniyyət hüququndan istifadə edə bilər. Bunun üçün sadəcə iş yerinə bir ərizə yazır və işə götürən ona bu hüququ verir. Qadın bu hüququndan həm bir dəfəlik istifadə edə bilər, həm də hissə-hissə istifadə edə bilər. Məsələn, deyək ki, 3 ay qismən ödənişli sosial məzuniyyətə çıxdı, işə qayıtdı, təzədən yenidən 7 ay götürmək istədi və s. Artıq uşağın 3 yaşında bu məzuniyyət hüququ bitmiş hesab olunur. Amma çox təəssüf ki, qismən ödənişli sosial məzuniyyət haqqı çox aşağıdır Azərbaycanda. Uşağın 1 yaş yarımınadək bu müavinatın məbləği 44 manatdır. 1 yaş yarımdan 3 yaşınadək isə bu 28 manatdır. Mən özüm də öz övladım olanda qismən ödənişli sosial məzuniyyət hüququndan istifadə etmişdim. Amma gördüm ki, 2 ay müddətdən sonra mən artıq uşağın ehtiyaclarını qarşılaya bilmirəm. Çünki mən artıq əmək haqqı almıram və aldığım ayda 44 manat puldur. Və məcbur oldum yenidən işə qayıtdım. Və mənim kimi xeyli qadın var ki, bu məbləğ onların nə özlərinin, nə də uşaqlarının ehtiyaclarını ödəmədiyinə görə məcbur uşaqlarını daya tutur və yaxud da bir qohum əqrabası ilə danışır, uşağı ona təhvil verirlər və yaxud da bağçaya daha tez vermək məcburiyyətində qalırlar. Ona görə də bu məbləğ analar üçün o qədər də arzu olunan bir məbləğ deyil. Təəssüf ki, bu il bir çox müavinatlar artırılsa da, qismən ödənişli sosial müavinat məbləği hələ də artırılmayıb.
Bəzi anaları maraqlandıran suallardan biri də qısaldılmış iş vaxtı ilə bağlıdır. Çox təəssüf ki, çox iş yerləri qısaldılmış iş vaxtı məsələsi ilə bağlı adekvat mövqe sərgiləmirlər. Qısaldılmış iş vaxtı nədir? Yaş yarımınadək uşağı olan qadınlar 40 saatda deyil, 36 saatda işləməlidirlər. Yəni bu o deməkdir ki, gündəlik məsələn bizim gündəlik saatımız 8 saatdır, amma qısaldılmış iş vaxtı təqribən 7 saatdan bir qədər çox müddətdə qadın vaxtını işdə keçirməlidir. Amma təcrübədə görünür ki, iş yerləri bəzən heç buna da əməl eləmirlər. Başqa bir maraqlı məsələ isə qadının uşağını yedizdirməsi ilə bağlıdır. Qanvericilikdə bununla bağlı da müvafiq bir göstərişimiz var ki, uşağın yedizdirilməsi üçün qadına fasilələr nəzərdə tutulur. Bu fasilələr necə olur? Hər 3 saatdan bir fasilənin müddəti 30 dəqiqədən az olmamalıdır. Bu təbii ki, süd verən analara aiddir. Amma ola bilər ki, məsələn, qadının iş yeri və evi arasında məsafə çox uzundur, uzaqdır və hər dəfə o evinə gedib uşağını yedizdirib işə qayıtmaq iqtidarında deyil. Bu zaman qadın müəssisəsindən xahiş edə bilər ki, ya müdirdən xahiş edə bilər ki, bu fasilələri birləşdirib ya iş gününün əvvəlində və yaxud da sonunda və yaxud da yemək vaxtına birləşdirsin. Bu artıq məsələn deyək ki, qadın hər gün işə 9-da gəlirdisə, artıq o 9-da yox, 10-da gələ bilər. Və yaxud da belə deyim də, bizdə onsuz da qısaldılmış iş vaxtında işləyirdi qadınlar, uşağın yaş yarımınadək. Artıq əgər qadın bunu işdən çıxma vaxtına birləşdirmək istəsə, artıq deyək ki, 6-da deyil, 5-də çıxa bilər. Bunu da iş yerlərinin çoxu bu məsələyə əməl eləmirlər. Hətta insan resursları şöbəsində işləyən bir çox şəxslərin mən bir neçə nəfərlə danışmışam. Hətta bunların xəbərləri belə yoxdur. Çox təəssüfləndirici bir haldır. Qadın hamilə olduqda aydındır ki, o tez-tez müayinələrdən keçməlidir. Eyni zamanda da uşaq da yeni doğulduqda həkim nəzarət altında olmalıdır. Qanunvericilik bu məsələdən də yan keçməyib. Birbaşa deyir ki, qadın hamilə olduqda və uşağın yaş yarımınadək iş yeri ona həkim nəzarətindən keçməsi üçün imkan yaratmalıdır. Mənim bir rəfiqəm var idi. O bunu bilmirdi. Biz təsadüfən bir söhbət düşdü. O dedi ki, mən 2 dəfə həkimə getmək üçün müdirdən icazə almışam. Artıq 3-cü dəfə icazə almaq istəyəndə müdir mənə belə yarı zarafat, yarı gerçək deyir ki, yəni nə vaxta qədər bu belə davam eləyəcək, iş dayanır və s. Yaxşı, bəs biz bunun əvəzini sonra necə ödəyək? Mən ona izah elədim ki, bu işə götürənin birbaşa öhdəliyidir. Qanun onun üzərinə bir öhdəlik qoyub ki, əgər sənin işçin hamilədirsə və yaxud da az yaşlı uşağı varsa, o heç bir problemsiz həkimə getməlidir və bu zaman onun orta aylıq əmək haqqı da saxlanılır. Yəni əmək haqqıda heç bir azalma və yaxud da əmək haqqından tutulmalar və s. bu halda tətbiq oluna bilməz. Bizə tez-tez suallar gəlir. Qadınlar müraciət eləyirlər ki, mən hamiləlik və doğuşa görə müavinatım necə hesablanacaq? Onu deyim ki, birincisi, qanun tələbi odur ki, 6 aylıq qadının sosial stajı olmalıdır. Bu nə deməkdir? Yəni 6 ay ərzində DSMF-yə qadının maaşından pul köçürülməlidir. Əgər bu 6 ay ərzində bu pul köçürülməyibsə, o deməkdir ki, qadın artıq müavinat ala bilməyəcək. Bu ən çox problemli məsələlərdən biridir. Hətta bəzən iş yerləri elə başa düşürlər ki, əgər qadının 6 aylıq sosial stajı yoxdursa, heç ona məzuniyyət hüququ da düşmür. Bu kökündən yanlış bir məsələdir. O həmin qadınlara məzuniyyət hüququ verilməlidir, amma müavinat verilməyəcək. Müavinat nə zaman veriləcək? Dediyim kimi 6 aylıq sosial stajı varsa. Amma əgər qadının 12 ay ərzində, məsələn olur ki, bəzən qadınlar müraciət edirlər ki, mən 12 aydır işləmirəm, 7 aydır ki, işə başlamışam və yaxud da qismən ödənişli sosial məzuniyyətdə idim. Bu zaman necə hesablanacaq? Əgər 12 ay ərzində bu qadın maaş almayıbsa, o zaman minimum aylıq əmək haqqına görə hesablama aparılacaq. Hal-hazırda Azərbaycanda minimum aylıq əmək haqqı 2022-ci il 1 yanvardan etibarən 300 manatdır.
Amma artıq onun 12 aylıq stajı varsa, yəni 12 ay bu qadın maaş alıbsa, o zaman adi qaydada bu hesablanacaq. Başqa bir məsələ nədən ibarətdir? Qadın 2 iş yerində işləyə bilər. Əvəzçilik üzrə biz buna deyirik. Həm əsas, həm əlavə bir iş yeri ola bilər. Bu zaman həm əsas iş yerində, həm də əlavə iş yerində aldığı maaşa görə hesablanır. Amma burada da bir maraqlı məsələ ondan ibarətdir ki, məsələn deyək ki, qadın əsas iş yerində alır 350 manat, əlavə iş yerində alır 1000 manat. Bu zaman əsas iş yerində aldığı maaşın 2 qatından çox o müavinət ala bilməz. Yəni orada 1000 manat alsa belə qadının aldığı 700 manatdan artıq olmayacaq. Yəni hesablama 700 manata görə aparılacaq. Bəs deyək ki, biz iş yerimizdə mən bir anayam və yaxud da bir hamiləyəm. Mənim bu sadaladığım hüquqlarım pozulur. Bu halda mən nə edirəm? Bununla bağlı qadın əmək müfəttişliyinə müraciət edə bilər. Dövlət Əmək Müfəttişliyi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində fəaliyyət göstərir. Siz hüququnuzun pozulduğunu bildiyiniz andan 3 ay müddətinə müfəttişliyə yazılı müraciət edə bilərsiniz və müfəttişlik gəlib sizin iş yerinizdə yoxlamalar aparmalıdır və əgər həqiqətən də müfəttişlik müəyyən etsə ki, sizin hüququnuz pozulub, bu halda artıq iş yerini çox böyük cərimələr gözləyir. Qanunvericiliyə görə qadın artıq hamiləliyin 30-cu həftəsindən analıq məzuniyyətinə çıxmalıdır. Amma bəzən olur ki, qadınlar iş yerlərinə bildirirlər ki, mənim səhhətimlə bağlı heç bir problem yoxdur, özümü çox da yaxşı hiss eləyirəm. Olar ki, mən hamilə, yəni doğuşa qədər işimi davam elətdirim. Bəzi iş yerləri buna razılaşır, amma bu qanuni baxımından düzgün deyil, qanun pozuntusudur. Artıq hətta bəzən olur ki, qadınlar xəstəlik vərəqəsini belə gec təqdim edirlər. Məsələn, deyək ki, qadın xəstəlik vərəqəsini təqdim etməli idi və 25 fevraldan o artıq analıq məzuniyyətinə çıxmalı idi. Amma qadın bunu təqdim eləyir martın 1-dən. Əgər belə olduğu halda iş yeri onun məzuniyyətinin müddətini 25 fevraldan hesablanmalıdır. Və nəticədə o 25 fevral 1 mart arasındakı bu qadının işlədiyi tarixlər hesablanmır. Buna görə qadın heç bir əmək haqqı almır. Ona görə yəni ən düzgünü odur ki, qadınlar diqqətli olsunlar və nəzərə alsınlar ki, 30-cu həftədən artıq onlar öz istirahəti ilə məşğul olmalıdırlar. Yeni doğulacaq körpəsinin hazırlıqlarına başlamalıdırlar. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə
minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.